Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Azərbaycan ordusunun əskəri həlak olub. Bu barədə eyni sabah.azda prokurorluqda məlumat verilib. Bildirilib ki, iyulun 8-ci saat 21 radələrində Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət tərbiq qulluqçusu əsgər Bayram Hüseyn Ruslan oğlunun ona təhkim edilmiş avtomat silahdan açılmış atəş nəticəsində ölməsi faktı ilə bağlı hərbi prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlamaqla hazırda istintaq aparılır. Allah rəhmət eləsin. Ukrayna hərbçiləri artıq 37 min dən çox rus işğalçısını məhv ediblər. Yenisabah.az xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvbələrinin başqərargahının yeni məlumatı də dilir. Bildirilir ki, fevralın 24-dən indiyə kimi düşmənin itkiləri 37200 nəfərə yaxın olub. Onlardan 300-ü son 24 saat ətdində məhv edilib. Azərbaycanla Ermənistan arasında real danışıqlara sanki ara verilib. Əvəzində Ermənistan və Xankəndi separatçıları vəziyyəti gərginləşdirməyə çalışır. Həmçinin ardıcıl olaraq Qarağaqdakı Erməni hərbiçilərin ərazidən çıxarılmayacağı, eləcə də Rus sülh məramlarının hələ uzun müddət regionda qalacağı barədə bəyanatlar, açıqlamalar yayılır. Bütün bunlar isə istərsəməz ölkələr arasında sülh danışıqlarına yekun sənədinin hazırlanması prosesinə mənfi təsir göstərir. Azpolitika.info bu mövzunu səbik xarici işlər naziri Tofiq Cülfüqarovla müzakirə edib. Tofiq müəllim Hazırda Azərbaycanla Ermənistan arasında danışıqlarda durğunluq müşahidə olunur. Buna paralel olaraq Ermənistan və Qarabağdakı separatçı qrupun tərəfindən vəziyyətin gərginləşdirilməsi istiqamətində addımlar, açıqlamalar görürük. Yaranmış durumu necə qiymətləndirirsiniz? Hazırda Ermənistan danışıqlardan faktiki olaraq imtina edir. Sülh sazişi, delimitasiya və demarkasiya mövzusu aktual deyil. Artıq onlar seçim ediblər. İndi ki mərhələdə onları bu danışıqlar maraqlandırmır. Köhnə siyasətləri qüvvədə qalır. Yə, çünki ərazi iddiaları qovğədədir. Onlar hesab edirlər ki, indi Azərbaycanın imkanı yoxdur ki, vəziyyəti dəyişsin. Onların düşüncəsinə görə, Rus sülh məramları onlara imkan verir ki, köhnə siyasəti indiki şəraitdə rahat davam etdirsinlər. Daha dəqiq desək, söhbət anneksiya siyasətinin davam etdirilməsindən gedir. Bu baxımdan indi biz tərəfdən əsas məqsəd sülhməramullarla təzyiq, onlarla danışıqların aparılmasıdır. Onlardan və ya onların rəhbərliyindən tələb olunmalıdır ki, 10 Noyabr razılaşmasının müddəaları həyata keçirilsin. Bəs rusların mövqeyi nədir? Onlar indiki mərhələdə hansı xəttə üstünlük verirlər? İndi Ukrayna hadisələri ilə əlaqədar ruslar bu məsələ ilə məşğul olmaq istəmirlər. Çünki bu halda onlar istər-istəməz Ermənistan və Azərbaycanın mövqeyi arasında seçiminti məldirlər bu da ya bizdə ya da Ermənistanda imkanlar yaradacaq ki, qərbə meyllilik güclənsin. Bu baxımdan ruslar vaxtı uzatmaq taktikasını üstünlük verirlər. Bir növ nə şiş yansın, nə də kebab məsələsi. Azərbaycanınsa mövqeyi belədir ki, sülhün cərbədici olmasını təkliflərlə ifadə etmişik. Əlbəttə, Türkiyə ilə birlikdə Hər yerdə də sülh istəyimizi elan edirik. Buna hazır olduğumuzu bildiririk. Sözsüz ki, ərazi bütövlüyü və suverenlik çərçivəsində eyni zamanda qeyd olunur ki, Ermənlilər beynəlxalq hüquqa zidd olan mövqe nümayiş etdirir və açıq-aydın bəyan edirlər ki, onların hərbi çıxıları Azərbaycan ərazisində qalacaq. Biz deyə bilərik ki, artıq mövqeyimizi ifad etmişik. Hesab edirəm ki, biz yeni addımlara hazırlaşırıq. Yeni addımlar dedikdə nəyi nəzərdə tutursunuz? Birincisi, bir çox məsələlər Rusiya-Ukrayna müharibəsi ilə bağlıdır. Burada Rusiyanın hansı siyasət yürütməsi çox vacib mövzudur. Üstəlik, Azərbaycan istənməz ki, belə bir vəziyyətdə Rusiya ilə qarşıdurmaya getsin, amma bu o demək deyil ki, Azərbaycan özünə məxsus tərzi də siyasətini aparmayacaq. Əksinə, Azərbaycan özünə lazım olduğu tərzi də siyasətinə aparacaq və təziq amilindən istifadə edəcək. Bu əsasən iki istiqamətdə ola bilər diplomatik siyasət addımları, hökümtəziqinndən istifadə, yəni bu və ya digər regionda hansısa vəziyyətin yaradılması, eləcə də Ermənlilərə təzyiqlər, məsələn, baxın istiqamətində hansısa postların qurulması, yoxlanışlar həyata keçirmək və s. Bu baxımdan dediyim kimi, komponentdən istifadə ediləcək. Bu baxımdan dediyim 2 komponentdən istifadə ediləcək. Əslində, indiki şərait bizə müəyyən qədər imkanlar da açır. Çünki qarşıdurma elə məşğul olan Qərb və Rusiya istər istəməz özlərini tərəfə çağırtışın davam etdirir. Bölgədə onların mövqeyinə yaxın olan ölkələri öz düşərgələrinə cəlb etməyə çalışırlar. Bu baxımdan vəziyyət həm də müəyyən imkanlara yol açır və Bakı bundan yararlanmalıdır. Bəli, çünki ümumi geosiyasi vəziyyət bizim xeyrimizə dəyişir. Azərbaycan-Türkiyə tandemi və müttəfiqliyi güclənir. Moskva daha çox Ankara ilə əməkdaşlıq əhəmiyyət verir. Eyni zamanda Rusiyanın bölgədə mövqeləri zəifləyir bu baxımdan bölgədə gedən proseslərin ümumi tendensiyası bizim xeyrimizədir. Hamıd anlayır ki, keçsiz məqam yetişəcək və Rusiya bölgədən gedəcək. Burada sual yaranır. Rusiyanı bölgədə kim əvəz edəcək? Ermənilər istəyirlər ki, Qərb əvəz etsin. Qərb də bunu istəyir. Ona görə də bir çox hallarda görürük ki, erməni meylli addımlar atılır, bəyanatlar verilir amma biz başa düşməliyik ki, burada real güc Türkiyədir, həm coğrafi, həm də regiondakı mövqeyi baxımından. Üstəlik, mən inanmıram ki, Əfqanistan proseslərindən sonra ABŞ və ya Fransa bölgədə hərbi baxımdan iştirakı hazır olsun. Fransanın Avropada, Ukraynada və ənənəvi nüfuz dairəsi olan Qərbi Afrikada problemləri kifayət qədərdir. Bu baxımdan Türkiyənin bu bölgədə güclənməsi qaçılmazdır. Açıq danışaq, Rusiya bölgədən getməli olacaqsa, bu zaman mövqelərini Türkiyəyə verəcək ənki qələbə. Bu da mümkün olan ssenaridir. Əgər ermənilər ənənəvi siyasətinə qayıdırsa, deməli Zəngəzur dəhlizinin açılmasına hər cür maneə yaradılacaq. Bu halda gərginlik pik həddə çata bilərmi? 10 noyabr sənədində ən vacib elementlərdən biri dəhlizlərdir. Sənəddə iki dəhliz ifadəsindən istifadə olunur və müəyyən öhdəliklər qoyulur. Məsələn, 5 illik Laçın dəhlizi və müddətsiz Zəngəzur dəhlizi. Bu baxımdan ermənilərin bundan imtina etməsi Azərbaycan üçün qəbul edilməzdir. Bu halda Laçın dəhlizi də vaxtından tez bağlanmalıdır ya da Zəngəzur açılmalıdır. Onlar istəyir ki, Laçın yolu işləsin, amma Zəngəzuru verməsinlər. Təbii ki, bu Azərbaycanın xeyrinə deyil. Bu məsələdə Laçın xüsusi yer tutur. Çünki Ermənlərin Qarabağ bölgəsi ilə nüfuzu və təsiri məsləçindən keçir. Hərbiçilərin gedib gəlməsi, maliyyə axınları, vağihalərdən reallaşdırılması və s. vəsayəri. Onların hamısı Laçınla əlaqəlidir. Laçın dəhlizi bağlansa, bütün bunlar havada qalacaq. Laçının bir faktor kimi əhəmiyyətini an başa düşür. Bizim hələ də görülməli bir çox işlərimiz var. Hər növbədə Kəlbəcər, Laçın, Zəngiləndə nüfuz və varlığımız real olmalıdır ki, Qarabağda daha rahat işləyək. Bu halda biz Ermənlərin yaşadığı bölgəyə təsirimiz daha da artacaq. Bunu hamı başa düşür. Odur ki, bizim əsas hərbi iqtisadi-siyasi baxımdan Şuşa'nı da ora qatmaq əlavə edirəm. Məqsəd strateji üstünlüyə nail olmaqdır. Uzun müddətdir ki, ekspertlər Qarabağda antiterror əməliyyatlar haqqında danışır. Bəzən bunun qaçılmaz olduğunu deyirlər. Siz hərbi gərginlik gözləyirsinizmi? Ermənlərin əsas məqsədi odur ki, hansısa şəkildə bizi rus sülh məramlıları ilə üz-üzə qoysunlar. Onlar yaxşı başa düşürlər ki, atəşkəsi pozanda və bizim buna cavabımız olanda məsuliyyəti sülh məramlılar daşıyır. Təbii ki, onlar təxribatlar törədərək bizi ruslarla üz-üzə gətirmək istəyirlər. Onların fikrincə, bundan ayıl ola bilsələr, strateji təşəbbüs onlara keçəcək. Azərbaycan bunu yaxşı başa düşür. Bizdə də müəyyən təkliflər səslənir ki, nəyə görə bunu elə bil etmirik, ona elə etmirik. Bunu etmək lazımdır. Zaman çatır və s. belə çıxır ki, Rusiya ilə qarşı durmaya getməliyik. Halbuki burada da suallar ortaya çıxır. Sözsüz ki, Rusiyaya qarşı tək çıxmayacağıq. Bunu Türkiyə ilə birlikdə edəcəyik. Türkiyə bunu hazırdırmı və bu Bakı ilə Ankraya lazımdırmı? Yəni burada çoxlu suallar ortaya çıxır. Ümumi qənaət ondan ibarətdir ki, hələ vaxtı deyil. Deməli, indiki təzyiqlərlə yanaşı incə siyasi diplomatik davranış ən düzgün taktikadır, ən azı indiki mərhələdə. Baxaq görək gələcəkdə vəziyyət necə dəyişəcək. Mən əminəm ki, ümumi geosiyasi dəyişikliklər bizim xeyrimizə olacaq, amma gözləməliyik. Biz Azərbaycanı tamamilə məhv edəcəyik və ümid edirəm yer üzündən siləcəyik. konkret.az xəbər verir ki, bunu Erməni əsilli Amerika venture kapitalisti, poker oyunçusu və aktyoru Den Bilzeryan deyib. Onun simasında Ermənlərin faşist təbiəti açıq-aydın görünür. Jurnalistlərin Qara Qabağ müharibəsi haqqında nə düşünürsünüz sualına buna sis cavab verib ki, silahı çoxlu pul ayırıb və ümid edir ki, Azərbaycan yer üzündən silinəcək. Harbə zamanı mən bu işə bir qədər playırdım. Ümid edirəm ki, biz Azərbaycanı tamamilə məhv edəcəyik və inşallah yer üzündən siləcəyik. Əhli olacaq deyə bilzirən çərənləyib. Qərb abış mediasındakı nəşrləri izləyən ekspertlər diqqəti Ukraynadakı münaqişənin işıqlandırılması istiqamətindəki dəyişikliyə yönəldiblər. Artıq Ukrayna silahlı qüvvələrinin qələbəsi və dünyanın ikinci güclü ordusunun zəifləməsi haqqında yazılar az gəlməyəcəksiniz konkret.az xəbər verir ki, Rusiya mediyası Amerikanın nüfuzlu nəşrlərinin müharibədəki muzdularla bağlı açıqlamalarını dərrc edib. ABŞ-ın bir sıra beyin mərkəzlərinin fikrincə, bu cür materiallar Amerika muzduları Ukrayna'da döyüşməkdən çəkindirməyə yönəlib. Çünki əsir götürülən muzdular Ağ Ev üçün böyük problemə çevrilir. ABŞ və Böyük Britaniyadan olan muzdularla vəziyyət fərqlidir. Belə ki, bu ölkələrdən olan muzdular haqqında tırnaq qazısı cəsur uşaqlar obrazı yaradılıb. Ancaq indi Əfqanıstan və İraqdakı müharibələrdən çıxmış Amerika və Britaniya veteranları Ukraynıda top yeməyinə çevrilir. Qarşıda Çin və Tayvan uğrunda döyüşün gözlənildiyi bir vaxtda sonuncunun müdafiə etmək üçün göndərməyə heç kim olmayacaq. Məsbuna görə də, Abuş və Qəribə yaxın olan siyasi analitlər Ukrayniyada əcnəbi döyüşçülərin vəziyyəti ilə bağlı məqalələr dərc edirlər. Ukrayniyadakı muzlu döyüşçülər Ukrayna qüvbələri və onların xarici müttəfiqləri daha böyük və yaxşı silahlandırılmış Rusiya qüvbələri ilə müqabildə mahiyyət etibarı ilə yox olurlar. Təhlükəsizlik səbəbiylə soyadının çəkilməsini istəməyən Abuş ordusunun keçmiş paraşütçülərindən biri Brydan Stat gətiriblər. Bu Əfqanistanda gördüklərimdən qat-qat gərgin bir vəziyyətdir. Bu fasiləsiz və istirahətsiz döyüşdür. Bryan Muzlu döyüşçülərin çoxunun ya həlak olduğunu, ya da döyüşlərin dəhşətinə dözə bilməyib evaquaçdığını etiraf edib. Məlum olur ki, muzudların əksəriyyəti indi ən sakit bölgə sayılan Kharkov istiqamətindədir. Ancaq növbəti yüksək intensivlikli döyüşlərin gözlənildiyi Seversk və Slaviyanski müdafiəsinə qalxmaq istəyənlər praktik olaraq yoxdur.